vaxtınız xeyir dəyərli izləyicilər. Bugün mən sizə Həzəsanovda metroya piyada 2-3 dəqiqəlik məsafədə bir otaqdan 3 otağa düzəlmiş bir mənzil təqdim eləyəcəm. Mənzilimiz tam təmirli mənzildir. 66 kvadrat kupçalı ipotekaya yararlı mənzildir. Hal-hazırda biz mənzilin qonaq otağında dayanmışıq. Qonaq otağımızın sahəsi genişdir, gördüyünüz kimi. Qonaq otağına lazım olan bütün əşyalar rahatlıqla yerləşdirilib və əlavə olaraq da geniş sahə mövcuddur. Qonaq otağından eyvana çıxışımız var. Metroya qeyd etdiyim kimi piyada məsafədir. Bura Həzəsonov metro stansiyası. Gördüyünüz kimi. 16 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir bu mənzilimiz. Qonaq otağından yataq otağına keçidimiz var. Bu yataq otağının pəncərəsi mövcuddur. Zövqə görə divar kağızları dəyişə bilər, amma belə təmirə o qədər də ehtiyacı olmayan bir mənzildir. Bura bizim giriş hissəmizdir. Giriş hissəsindən sol tərəfdə bizim mətbəximiz yerləşir. Giriş hissəsi sol tərəfdə mətbəximiz yerləşir və düzəlmə olan otağımız uşaq yataq otağı kimi istifadə edilir. Bura isə bizim ümumi olan hamam otağımızdır. Təmirlidir. Gördüyünüz kimi. Dəyərli izləyicilər, qeyd etdiyim kimi mənzil Həzəsanovda metroya piyada 1-2 dəqiqə məsafədə yerləşir. 16 mərtəbəli binanın 11-ci mərtəbəsində və 66 kvadrat kupçalıdır, ipotekaya yararlıdır və belə deyək, qiyməti isə 162 min manat təşkil edir. Dəyərli izləyicilər, əlavə məlumat və mənzilə baş keçirmək üçün 070 305 22 22 nömrəsindən əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm bizi izlədiyiniz üçün.